Konstitüsyon Mahkemesi'nin hakkında kanunun 14.3. maddesine göre Konstitüsyon hakiminin vazifede olma ilə bağlı yaş həddi 70 ildir. Fikrət müəllimin hələ 1 il 4 ay vaxtı var. Yəni bu məsələdə heç bir problem yoxdur. Mən sadəcə olaraq diqqəti ona yönəltmək istəyirəm ki, Konstitusiya Məhkəməsinin digər üzvləri var ki, onlar bu 70 yaş tamam olub və üstündən də xeyli vaxtlar keçir, amma onlarla bağlı yeni təqdimatlar daxil olmur. Hörmətli həmkarlar, biz təkcə Konstitusiya Məhkəməsində yox, digər dövlət orqanlarında da qanunla müəyyən olunmuş yaş həddini aşan insanların vəzifədə qalmasını görürük. Hesab edirəm, Azərbaycanda kifayət qədər hazırlıqlı, kariyera yüksəlişi gözləyən vicdanlı hüquqşünaslar var. Onlar o vəzifələrə təyin oluna bilərlər. Əgər reallıqda bunu etmək mümkün deyilsə, onda qanunları dəyişmək lazımdır. O cümlədən Konstitusiya Məhkəməsi haqqında qanunda dəyişib o 70 yaşı çıxarmaq lazımdır. Yaxud hakimlərlə bağlı, digər dövlət orqanlarında vəzifəli şəxslərlə bağlı o yaş məhdudiyyətini aradan qaldırmaq lazımdır. Ona görə ki, dövlət hakimiyyət orqanları qanunlara əməl etməyəndə bu vətəndaşlar üçün pis nümunə olur. Ona görə də mən təklif edirəm ki, tezliklə biz müvafiq icra hakimiyyət orqanı ilə, yəni müzakirələr aparaq və qanunları mövcud reallıqlara uyğunlaşdıraq.